Fransanın Le Nation White Tədqiqatlar İnstitutunun vətəndaş cəmiyyəti uğrunda müstəqil məsləhət və yardım mərkəzi ilə birgə Azərbaycanda ümumi xalq səs verməsi ilə bağlı keçirdiyi exit poll-un nəticələri açıqlanıb. Exit poll tədqiqatının ilkin nəticələrinə əsasən seçici fəallığı 66,8% olub. Mətbuat konfransında məlumat verən vətəndaş cəmiyyəti uğrunda müstəqil məsləhət və yardım mərkəzinin rəhbəri Rafiq İsmayılov bildirib ki, referendumda çıxarılan 29 suala verilmiş cavablar 4 blokda quraşdırılıb. Təhlükəsizliyin və müdafiənin təmin edilməsinə bağlı təkliflərə 89,13% bəli, icra hökumətinin strukturuna və səlahiyyətlər çərçivəsinə aid təkliflərə 88,9% bəli, insan hüquqları və azadlıqlarının konstitusion təminatı ilə bağlı təkliflərə 90,1% bəli və konstitusiyada nəzərdə tutmuş seçkili və təyinatlı vəzifələrə namizədlər üçün yaş məhdudiyyətinin ləğv edilməsi ilə bağlı təkliflərə 88,8% bəli cavabı verib. Cəbrə Məmmədov, Nailə Məhrəmova, Cəlil Rəcəbli, Səs TV.